Salam, belə bir inteqralın izahına baxaq. Deməli, bizə verilib, hər hansı bir i ilə işarə eləyə verilmiş inteqralımızı 0-dan pi böl 2-yə kimi x vurulsun loqaritma y əsasdan 1 plus 1 bölünsün cosecans x plus 1 bölünsün secans x dx verilib. Bu inteqralı həll etməkdən ötürü ilk olaraq bu ifadədə inteqralda ifadədə gördüyümüz cosecans x və secans x-in açıqlamasını gələk. Deməli bizə məlumdur ki 1 bölünsün cosecans x nəyə verir? 1 bölünsün secans x nəyə verir? Bizə məlumdur ki, bu ifadə verir bizə sinus x, bu ifadə isə cosinus x-i verir. Gətirək bunları inteqralda, inteqralda ifadə yerinə yazmış olsaq, alınmış ifadə belə olur. İnteqral 0-dan pi bölü 2-yə kimi x vurulsun, yenə loqaritma y əsasdan 1 plus, bu ifadənin 1 bölünsün cosekansının əvəzinə sinus x yazaram. Sinus x yazaram. Plus 1 bölünsün sekans x-in əvəzini isə cosinus x yazaram. İnteqralımız bu şəkildə düşdü. Və indi mən bu inteqralı həll etməkdən ötürü bizə məlumdur ki, belə bir düstur var. İnteqral 0-dan a-ya kimi fx dx bərabərdir n ilə 0-dan a-ya kimi f x-in əvəzinə sərhədlər belə yazar. A minus x yaza bilərik. Dx yazar. Gətirək bu düsturu bu inteqralda tətbiq eləmiş olsaq nə almış olarıq? Bərabərdir İnteqral 0-dan pi bölü 2-yə kimi x-in əvəzinə dediyimiz kimi pi bölü 2 minus x yazırıq. Pi bölü 2 minus x yazırıq. Loqaritma yenə y əsasdan 1 plus. X-in əvəzində yenə pi bölü 2 minus x yazırıq. Sinus. Pi bölü 2 minus x plus cosinus. Pi bölü 2 minus x dx yazmış olarım. Alınmış İnteqralı bir az da sadələşdirək. 0-dan pi bölü 2-yə kimi pi bölü 2 minus x olduğu kimi qalsın. Loqaritma y əsasdan 1 plus. Bizə məlumdur ki, sinus pi bölü 2 minus x isə cosinus x verir. Plus cosinus pi bölü 2 minus x isə sinus x verir. Bu bizə məlumdur. Bərabərdir. Yenə alınmış inteqralı bu şəkildə yazaq. Bu ifadəni mötərizən daxilinə vuraq ki, inteqralın fərqli şəkildə yazaq. Bir dəfə vursam, pi bölü 2 sabitdir. İnteqralın xaricinə keçər. 0-dan pi bölü 2-yə kimi. Loqaritma y əsasdan 1 plus cosinus x plus sinus x dx. Minus. Bir dəfə də x-ə vururam. 0-dan pi bölü 2-yə kimi x vurulsun loqaritma 1 plus cosinus x plus sinus x dx şəkildə yazmış olur. Fikir versək əgər bu alınmış iki inteqralın fərqində bu ifadə elə i-yə bərabər deyilmi? İ-yə bərabərdir. Onda verilmiş i inteqralımız, yəni i inteqralımız bərabərdir. Birinci bu inteqral pi bölü 2 0-dan pi bölü 2-yə kimi loqaritma y əsasdan 1 plus cosinus x plus sinus x dx çıxılsın. Bu inteqralımızda i olduğuna görə elə i şəkildə yazdıq. Mən buradan i-ni tapmış olsam, i-lər keçid tərəfə alınır,
2i bərabər deyil pi böl 2 integral 0'dan pi böl 2'ye kimi logaritma 1 plus kosinus x plus sinus x dx. İni tapmış olsam hər tərəfi 2'ye bölərəm. Pi böl 4 integral 0'dan pi böl 2'ye kimi logaritma 1 plus kosinus x plus sinus x dx almış olarak. Belə bir ifadə aldım. Deməli, verilmiş i integralımız n ilə də bu ifadəyə bərabərdir. İndi bu ifadəni sadələşdirək. Yuxarı hissəni pozaq. Deməli, alınmış i integralımızda fikir versək, logaritma y əsasından bu ifadəni biraz sadələşdirə bilərik. Necə sadələşdirək? Deməli, 1 plus kosinus x plus sinus x. Mən bunu dərəcə aşağı salmaq üçün istifadə etsin. 1 plus kosinus x bizə nəyi verər? 2 kosinus kvadratı x böl 2 verir. Plus sinus x-i də bu x böl 2-yə uyğunlaşdırsam əgər 2 sinus x böl 2 vurursun kosinus x böl 2 şəklində yaza bilərəm. Və hər burada 2 kosinus kvadratı x böl 2-ni mən mötərizənin xaricindən çıxarmış olsam 1 plus burada nə qalar? Sinus x böl kosinus x. Sinus x böl 2 bölünsün kosinus x böl 2. Bu da bizə nəyi verir? Tangens x böl 2-ni verir. Gətirək və eyni zamanda bu loqaritma y əsasının olduğuna görə hər tərəfini loqaritmalasan və loqaritmanın tərəfindən istifadə etmiş olsan, bu nəyə bərabər olar? Loqaritmanın tərəfindən istifadə etmiş olsan, olar ki, bunların cəmi şəklində olar. Bir dəfə loqaritma 2, y əsasından 2, plus loqaritma kosinus kvadratı x böl 2 və yaxud da kvadratdır, bu da yenə loqaritmanın tərəfindən istifadə etsən, bu 2 keçər bunun qarşısına, plus loqaritma 1 plus tangens x böl 2. Alınmış bu ifadəni gətirib integral 6 ifadəni yerinə yazmış olsan, onda 3 integralın cəmi şəklində yaza bilərəm verilmiş integralımızı bərabərdir. Yəni, i integralımız bərabər olar. Nə? Pi böl 4 ortaqdır. Bunu qarşıya çıxartdım. Böyük mötərizə daxilində. 0-dan pi böl 2-yə loqaritma 2 əsas. 0-dan pi böl 2-yə kimi loqaritma 2 əsasdan dx plus 2 sabitdir, 2-ni keçirdim qarşıya. 0-dan pi böl 2-yə kimi loqaritma kosinus x böl 2 dx plus bir dəfə də integral 0-dan pi böl 2-yə kimi loqaritma 1 plus tangens x böl 2 dx şəklində yaza bilərəm. İndi bu ifadəni həll edək. Bu integralların cəmini həll edək. Ayrı-ayrılıqda və figurun mötərizə bağladı bərabər. Pi böl 4 hamısına ortaq olduğuna görə mən bunu çıxardıram. Yenə figurun mötərizənin daxilində. Loqaritma y əsasından 2 sabitdir. Sabitin də integralı bizə verir x və sərhədləri qoysan pi böl 2 olar. Burada loqaritma 2 əsasından var. Y əsasından 2 var. Bu olar nə? Pi böl 2
birinci integralımızın cevabı pi bölü 2 logaritm y əsasdan 2. Pi plus. Bu ifadəyə baxa. Bu ifadədə nə edirəm? X bölü 2-yə mən x bölü 2-yə mən y deyirəm. Onda mən x-i almış olsam, x bərabərdir 2y, dx-miz nəyə bərabər olar? 2dy. Gətirib bunu burada yerinə yazmış olsam, 2 bu sabitdir. İnteqralımız, sərhədlərimiz necə olar? X-in yerinə 0 yazsam, y 0 alar. X-in yerinə pi bölü 2 yuxarı sərhədimizi yazsam, y-miz pi bölü 4 olar. Logaritma, kosinus. X bölü 2-yə mən y demişəm, yazdım y, dx-imiz də nə oldu? 2y, dy. 2 də qarşıya keçdi, bu oldu 4. 4 plus. Eyni ilə də nə edə bilərəm? Burada da həmin ifadə, bu əvəz etməni gətirək, buna tətbiq eləyək. 0-dan, yenə isə aşağı sərhətimiz 0, yuxarı sərhətimiz artıq olur pi bölü 4. Çünki x, yuxarı sərhətimiz pi bölü 2 deyil. Pi bölü 2 yazsam, yuxarı sərhətimiz pi bölü 4. Logaritma 1 plus tangens. X bölü 2-miz dediyimiz kimi y olduğuna görə y-nə ifadə eləmişik. Dx-miz də oldu 2y, dy və bunun qarşısına bir dənə 2 əlavə elədik. Bərabərdir. Yenə pi bölü 4 hamısı üçün ortaqdır. Pi bölü 2 logaritma y əsasdan 2 olduğu kimi qalsın. Pi plus 4. Bu inteqralımızın cavabı bizə məlumdur. Əvvəlki dərslərdə, video izahlarda mən demişdim. Bu bizə verir mənfi, pi bölü bu bizə verir 2-də 1 c, yəni katalan sabiti minus pi bölü 4 logaritma y əsasdan 2 verir. Bunu gətirib burada yazıram. Yəni 4 vurulsun 2 də 1 c minus pi bölü 4 logaritma y əsasdan 2 bağladım. Plus 2. Yenə burada yenə integral 0-dan a-ya fx dx bərabərdir. İnteqral 0-dan a-ya fx-in yerinə artıq bu səfər a minus x yazmış olsam, bura, bunu da tətbiq eləmiş olsam, belə deyək. Buna biz hər hansı bir hərflə işarə eləyək bu inteqralı. Biz hər hansı bir B hərflə işarə elədik. Tutaq ki, yəni B-miz bizə nədir? İnteqral 0-dan pi bölü 4-də logaritma 1 plus tangens y dy. Bu eyni ilə də bizə məlumdur ki, 0-dan pi bölü 4-də logaritma 1 plus tangens sərhədlərimizi necə yazırıq? Pi bölü 4 minus y-in yerinə pi bölü 4 minus y şəklində yaza bilərəm. dy. Bu da bərabərdir nəyə? Açıqlaya biraz. Deməli, 0-dan pi bölü 4-də kimi 0-dan pi bölü 4-də kimi logaritma 1 plus 1 plus bu ifadə nə verir bizə? Açıqlasaq bunu. Bu, n ilə bərabərdir bu ifadə. 1 minus tangens y 1 plus tangens y-ə bərabərdir. Gətirib bunu yerinə yazmış olsaq, burada nə alar? Nə yazar? 1 plus tangens y, 1 minus tangens y yazmış oldu. Bağladı. Biraz da sadələşdirmə aparaq. Bərabərdir. İnteqral 0-dan pi bölü 4-də logaritma y əsasdan orta məxrəcə gətirmiş olsam 1 plus tangens y sürətdə nə alınar? 2 dy. Yenə logaritmanın tərifindən istifadə eləmiş olsam bölmə olduğuna görə minus olacaq. Deməli
Sırdan pi bölü 4'e logaritma y esasdan 2 minus dy minus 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 bu ifadə. Sıfırdan pi bölü 4'ə kimi logaritma y əsasdan 1 plus tangens y dy almış oldum. Bu da bərabərdir. Bu ifadə də bizə məlumdur ki, sabitdir. Sabitin logaritma 2 çıxır qarşıya. Y integralı sərhədləri də qoymuş olsam pi bölü 4 olduğu kimi qalar. Pi bölü 4 logaritma y əsasdan 2 minus fikir versək ya, bu integral ilə b integralına bərabərdir. Bunu da yazıram ilə minus b. Yəni b bərabərdir pi bölü 4 logaritma y əsasdan 2 minus b. Buradan b-ləri keçirirəm. Buradan alıram ki 2b bərabərdir pi bölü 4 logaritma y əsasdan 2. Buradan b-ni tapmış olsam, yəni bu inteqralı tapmış olsam, hər tərəfi 2-yə bölərəm. Pi bölü 8 logaritma y əsasdan 2 almış olaraq. Deməli, alınmış bu ifadədə bu b pi bölü 8 logaritma y əsasdan 2 olduğunu nəzərə almış olsam, gətirib bura yazaram. Mən bu hissələri biraz doza. Deməli, pi bölü 2 vurulsun həmin bu b, yəni pi bölü 8 logaritma y əsasdan 2 bağladım və ümumi mötərizəni də bağladım. Biraz sadələşdirmə aparaq, cavaba gedən yol. Bərabərdir. Pi bölü 4 ortaqdır. Yenə bu ifadəni yenə yazaq. Pi bölü 2 logaritma y əsasdan 2 plus 4-ü vura bu mötərizənin daxilinə alaraq 2 c katalan sabiti minus 4-ü vuran pi logaritma y əsasdan 2 plus 2-ni vuran bunun daxilinə elədir pi bölü 4 logaritma y əsasdan 2. Biraz da sadələşdirmə aparmış olsaq, pi bölü 4 olduğu kimi qalsın. Böyük mötərizə daxilində 2c-ni qarşıdan yazaq. 2c katalan sabiti. Pi bölü 2 plus pi bölü 4 minus pi. Bu bizə nə verər? Hamısının ortaq məxrəci 4-dür. Yuxarıda alınar 2. Minus 4. Plus 1. Bunlar getdi mənfi 2 plus 1. Elə də mənfi pi bölü 4. Mənfi pi bölü 4. Deməli, mənfi pi bölü 4 logaritma y əsasdan 2. Həqiqətən 90-ın mənfi 90 plus 45. Mənfi 90-ın üstünə 45 gələndə mənfi 45 düz. Bərabərdir. Vuraq daxilində mötərizəni açaq. Bilər. Pi bölü 2 c katalan sabiti minus pi kvadratı böl 16 logaritma y əsasdan 2. Deməli, yuxarıda verilmiş inteqralımız, bizim cavabı budur. Bilə.